Əziz vətəndaşlar, mən İlham Əliyevin bu məmurlarla bağlı çıxışını təqdim etməmişdən öncə Kəmaləddin Heydərovun artıq vaxtı ilə efirlərdə yayılmış bir tarixi çıxışını təqdim edəcəyəm. Ona görə də xahiş edirəm, bəyənmə, paylaşım yaddan çıxmasın. Biz müzakirə aparmırıq, nə qutarıb, nə qutarmırıq. Konkret məsələ burada işdən ötürü çağırmışıq, cavab verək. Mən sizdən çox xahiş edirəm, burada Kəmaləddin Heydərovun obat cavan vaxtı idi. Deməli, üzündəki ifadəyə, rəzliyə diqqət edəsiniz. Kimdir Kəmaləddin Heydərov Həsən Vətəndə? Kəmaləddin Heydərov adı İləm Əliyevin son məmurlarla bağlı çıxışında səslənən bir adamdır, Fövqəldə Hallar Naziri kimi. Deyir ki, Fövqəldə Hallar Naziri də mənə deyir ki, icazə verin, Şuşada bir şöbə açın. Və İlham Əliyev sanki bu təklifi mənasız edir. Həsən vətəndaş, mən sizdən de soruşuram, vətəndaş kimi, sizcə Şuşada soruşuram. Dostlar, Şuşada Fövqəldə Hallar Nazirliyinin idarəsi olmalıdır, yoxsa yox? Hamımız da soruşuram Azərbaycanlardan, xüsusilə Şuşalılar. Siz necə hesab edirsiniz? Şuşada Fövqəldə Hallar Nazirliyinin bir idarəsi olmalıdır, yoxsa yox? Siz bu suala cavab verin, mən Kəmaləddin Heydərov haqqında bir şey deyəcəm sizə. Mən bəri başdan deyim ki, qurban olub siz yaradan Allaha mən, baxın. Fikir verirsiniz, baxın, hamı yazı olmalıdır. Boşunda ağlı olan adam qanır ki, şu hardadır, nə vəziyyətdədir? Fövqəldə Hallar Nazirliyinin yarı hərbi strukturdur və uzqar yerdədir, hər şey ola bilər. Nətə orada yangın düşəndə, zəlzəl olanda, sürüşmə olanda Füzulidən, nə bilim, Qubatlıdan o maşın getməlidir dağlara. Şuşanın özündə olmalıdır bu şey. Kəmaləddin Heydərov sağ olsun da ağlı uşbaşı var ki, təşrif edib də əla bunun qulaq asın indi. İndi Kəmaləddin danışım mən sizə. Dostlar, bu Kəmaləddin Heydərovun əleyhinə mən nə qədər danışam, danışsam, bu mənim öz dövlətçiliyə olan mövqeyimdir. Lakin biləsiniz ki, Azərbaycanda Heydərizmə, Heydər Əliyə və onun ailəsinə və şəxsə İlham Əliyevin özünə ən sədaqətli adamlardan biri və bəlkə də birincisi Kəmaləddin Heydərovdur. İnanın mənə, bunu mən sizə bildiyimi deyirəm. İndi onun daxilindəki Allah bilər, mən öz bildiklərimi isə deyəcəyim. Bunu mən nəyə sübut edirəm? Deməli, 2004-cü ildə, 2004-cü ildə deyəsən, mən böyük oğlum üzr istəyirəm ağsaqqallardan, Qoşqar ailə quranda, o vaxt gömrükdə işləyən, adını deyəcəm artıq, bunun da ziyanı yoxdur, Nizami Bəylərov adlı gözəl bir insanın qızı ilə ailə qurdu. Nizami müəllim o vaxt belə məsləhətləşdi ki, bəy yoxdur Bakıda, qiyabi toy eləyəcəyik, böyük toy ehtiyacı yoxdur, elə bir nişan eləyək, sonra gəlin mən göndərim İngiltərəyə. Nəsə, axıda elə oldu ki, çox böyük bir toy əmələ gəldi, qız tərəfi toy elədi, bizə də bir 30 nəfər qonaqlara yer verdilər. Nizami müəllim dedi ki, bəs qonaqlarım çox olacaq, o da gömrükdə işləyir. Dedi, bəs Kəmaləddin Heydərov da başqa hamı gəlir toya. Bunu bəlkə də ilk dəfə də deyirəm, danışıram, diqqətlə qulaq asın. Gördü Allah var, biz haqiqət deməliyik ki, zəmat elə bilməsin ki, biz burada kimizə kimin arasını vururuz. Mən deyirəm, Kəmaləddin Heydərov, Heydər Əliyev və İlham Əliyev ən sədaqətli məmurlardan biridir. Mən əvvəlcədən dedim Nizami müəllim, bu məsələdə biraz ehtiyatlı olmaq lazımdır. Bəlkə mən gəlməyim toya, dedi, yox, aşırda danışırsa mən uşağımın xoşbəxtliyi mənim üçün daha vacibdir. Niyə gəlməsən ki, kim nə deyir, özü bilər. Bunun bizim işimizə siyasi münasibətimə nə dəxli var? Mənə qulağı sıfat, gəldi toya, düşüb ortaqədən hamısı gömrük istiləri, şabaş tökürlər, pul tökürlər, oynayırlar. Birdən mənə söz verəndə ki, bəyin dədəsinə söz veririk, söz desin, inanırsınız, o qumun üstündə tökülən sunəcəki birdən yoxa çıxara. O qaydada toy birdən belə araqlamağa başladı. Bu nədə qurban Məmmədov? Bu kimdir belə? Biz harada, kimin qabağında oynayırıq? Bütün gömüşlər çıxarada, mavimlə hamıdır qaçdı getdi. Həsən vətənlər sabah gün orta Nizami Bəylərovu Kəmaləddin Heydərov işdən çıxartdı. Qurban Məmmədli ilə qohum olduğuna görə. Kəmaləddin Heydərov
o zaman İlham Əliyevə sədaqətini daha necə bildirməli idi? Sizə soruşuram. İki, mənim evimin sökülməsi ilə bağlı məsələdə dostlar, İndi mən vaxt tapıb bu məsələni sizə deyə bilmirəm. Yox, bu evdən qabaq nə oldu? Kəmalət Nedirov təzə təyin olunub nazir. Bizim bir yaxın dostumuz vardı o vaxtı, şeydə işləyirdi. Əvvəl Etibayın vaxtında, onu da mən xahiş edəmişdim, gömrüyə qoysunlar havalimanına. Gələn kimi onu işdən çıxartmışdı. O da mənə orta məktəbdə oxumuşdu. Xahiş edədi ki, bəs imkanım varsa Kəmalətdə denən, ki, mənim nə günahım var. Mən getdim, o vaxt Kəmalətdin Heydarovla gömrük nazir görüşdüm. Ya, durdu, sağ olsun, geldi, oturdu, söhbət elədi, bizi bir kofidən, çaydan da bizə qonaq elədilər. Dedim, vəziyyəti, hə, dinlədi, dinlədi. Başladı bu Heydar Əliyevə olan münasibətindən danışmağa, önlər, nə bilim, belə elədi. Mən dedim ki, bunu demişəm sizə bir dəfə. Dedim, ay Kəmalətdin, mən burada Heydar Əliyevin adamı zadı deyiləm, gəlməmişəm bura ki, səndən söz aparam, deyəm ki, Kəmalətdin sənin yaman tərifli belə-belə. Boş yer bir şeylə danışma mənə. Xahiş edirəm, filan kəsinin haqqında haqsızlıq baş verib. Sonra mən İsa Qəmbərin həyat yoldaşı, Ayda xanımın əmisi, Fəxrəddin Bağırovla, həbsxanada olarkən, Fəxrəddin müəllimdən məlum oldu ki, sən demə, bizim o dostumuz görüb ki, mən xahiş eləmişəm, nəticə yoxdur. Onu ağız açıb, o gedib Kəmalətdinə deyəndə ki, bəs filan kəsi işinə qayıtar. Kəmalətdin cavabı belə olubdur ki, onu qurban Məmmədov da tapşırıb, onu olmaz. Bu, təbii ki, mən üstə dəyərləndirirəm, bu, Heydər Əliyevə Kəmalətdinin İlham Əliyevə sədaqətinin göstəricisidir. Və nəhayət mənim bu evimlə bağlı dostlar, əziz vətəndaşlar, bilirsiniz ki, mənim 5 saylı xəstəxananın qarşısında 650 kvadratlıq evim, həyat bacamı, 4 dənə obyektim vardı, baradı da indi cəhmişdim, özüm elə hüquq məsləhxanası, gözəlliyi salonu, şirniyyat şeyi və bir də internet şeyi baraca baraca, 20-30 kvadrat, 50 kvadrat, 120 kvadrat belə pis yaxşı dolanırdım, mən elə belə böyüyə ehtiyac olan adam deyiləm. Söhdü dağıtdı, yerində 16 mətəbə lift idi, bina tikib, görürsünüz onu. Milyon dana pul qazandı. Mənim bu siyasi fəaliyyətimə görə bir gecə çağırdı orada, deməli, Nərimanov İcra Hakimiyyəti, Abidin Fərzəliyevlə nə danışdılar, nə inədilərsə, həmin Kəmalətdin Heydarovun firması ərzə yazdı. Təbii ki, bu şeydə hamısı Kəmalətdin razı olmadan mümkün deyil ki. Bantizmə görə ki, mən nə alıqmışam, nə inəmişəm, danışacağım bu adəsdə ətraflı. Vəhşi dəstə mənim evimi dağıtdılar. Bu Kəmalətdin Heydarovun bu ailəyə sədaqətinin göstəricisidir. İndi baxın, görün, bu adam öz yolunu necə başlayıb, əsən vətənilər. Tibuna da Kəmalətdin Heydarovdur. Cahangir Əsgərovun bayaq dediyi bu gömrük orqanlarının işində nöqsanlardan danışdığım, bəli, onun danışdıqlarında bəzi həqiqətlər var, amma bunlar tək hallardır ki, bunları da qarşısını almağa çalışırıq. Çünki orada danışılan X-ray-lərin hamısının bir yerdə açılmaması məsələsi tam həqiqətə uyğun deyil. Çünki orada sərnişinlərin, yəni üst-üstə düşən bəzi reislərin olmasından asılı olaraq orada mövcud olan tərəfimizdən Amerika Birləşmiş Ştatlarından alıb gətirilən yeni X-ray aparatları qoyulmuşdur. Sərnişinlərin hava limanına başqa ölkələrdən gələrkən daxil olması məsələsində isə bagaj bizdə tam ayrı istiqamətdə yük şöbəsinə gedir. Əl bagajları isə bunlar bizim qanunda elə bir şey göstərilməyib ki, bütün vətəndaşlar yoxlanılmalıdırlar. Və niyə yoxluyursunuz? Cənab prezident, biz bütün vətəndaşları yoxlamırıq, ancaq şübhəli şəxsləri. Necə deyir, hamısını yoxluyursunuz? Xeyr, cənab prezident, bir balaca yəqin ki, səhv məlumatı ki, biz bütün vətəndaşları orada yoxlamırıq. Çünki bu bizim rəqəmlərimizdən də görünür ki, əgər biz onların hamısını yoxlasaq, orada çox böyük bir xaos yaranar və... Dədəsinin qabağında belə udqunu ona danışırdı, yalvara-yalvara danışırdı. Dədəsi gedəndən sonra deyə, sən İlham Əliyevlə, mənim qumar yolda şurub deyirlər, nə olubdur? İlham Əliyevi saymır belə çıxıda.
Onların... Hele kaos var da orada. Hele kaosa göre ben sizi buraya çağırmıştım. Ha? Bence canım. Kaos olmasaydı ben niye çağırdım buraya? Ben niye artık 2 saatte burada vaktimi yitirdim? Ve dostlar, cavanların bilmesi üzrün deyim ki, Heydər Əliyevi tanımırsınız siz çoxunuz. Heydər Əliyevin babu belə izahları var ha. Güya ki bu Kemal Əddinə orada yaramaz bir iş olub havalimanında. Xaos yaranıb, ona göre danlayır, görürsünüz. Bu Heydər Əliyevin metoduydu. Rüşvətin dozasını artırmaq üçün, yani ki, çağırı belə bir təşkil edir ki, yani mən bilirəm, ha, orada samışta görürsən, nəsə, amma gətdiyin azdır, göndərdiyin azdır. Onu artır. Bu siyaset buydu. Adama deyirlər, doğrudan bu yaramaz adam idisa. Ben neçə illərdir dədə bala. Bu Kemaləddin Heydərovun nəyinə aşıq olmuşsunuz ki, o məktubatda deyilən kimi. Bunu siz neçə illərdir nadir vəzvən sağlayırsınız. Bu Kemaləddin Heydərovun nə qabiliyyəti var görəsən? Veya Kemaləddin Heydərov da İləm Əliyevin əleyhinə hansı kompromatlar var ki, Kemaləddin Heydərovdan böyle it kimi qorxursunuz? Adam eğer yaramaz adam idisa, niye saxlamışsın neçəllərdi? Ha? Bu kadar vacib nazirlər vermiş sonra ölkənin büdcəsinin əslən vətəndə bilirsiniz. Mən hüquqşünas kimi bu rejimin anatomiyasını bilirəm ha. Bir Naxçıvanlı kadın yarma gətmişdi Rusiyadan. Bakı Gömrük şeyler, idarəsində bir nədir, səfər nədir belə bir rəis var idi oğlan. Sonra general verdi bunlar. Mən nümayəndə kimi getmişim oraya. Mən o gədənin orada özünü aparmasını, o iş adamları necə təhqir eləməsini, necə ələ salmasını gördüm. Deməli, qadınlar Naxçıvanlı qadındır. Tək qadın yaşayır. Namusuyla, qeydiyyəti ilə, ticarətlə ailəsini dolandırır, özünü dolandırır. Yarma gətirib. 21 min dollar bundan pul istəyirlər. Bundan pul istəyən adam girmiş indi şudağına, ya bu durub ayağı hamını bir yerdə şey eləyir, qəbul eləyir, demokratdır güya. Mənə qədər hamını bir-bir qəbul eləyib, ha. Növbət standa buna başlasa, ya bu qadın filan kəsdən gəlib bura. Qapını açdı, hamı gəlsin. Qurban olum Allaha, bu da ev Allahın işidir. Və hamının gözünün qabağında qadın nə dəcə yaxşıdır? Deyir, mən sənə elədiyim yaxşılıqla burnundan gəlsin bugünə qədər. Bugünə qədər deyir, sənə elədiyim yaxşılıqla burnundan gəlsin. Qadına deyir, qadın deyirsə, mən nə yaxşı eləyəm sən kişi? Mən mal gətirirəm, gömrümü ödəyirəm də haqqımı. Sən nə yaxşı eləyəm sən mənə? Yaxşılıq bilsin nə deyirdi? Ki, səndən mən başqalarından aldığım qədər rüşvət almamışam. Qadın da mən hər şey danışıbdı ki, həmişə rüşvət nə deyirdi, alıb deyirdi, bu dəfə verib imkanım yoxdur. 21 min dollar istilə verə bilmirəm mənə pul, yoxdur. Cəmi 2000-1500 manat on qiyməti daha. Dostlar, xarş yerimi hesablayayım, 1500 sonra 21 min ara. Neçə dəfə artıqdır? Hə? Hesablaya bilərsiniz, 21 min, 20 dəfə, 30 dəfə artıqdır. Düzdür mü? 20 dəfə artıqdır, ha millət? Başa düşünəsiniz, dövlətin büdcəsində gedibdir 1 manat, 1000 dollar. Kemaləddinin cibinə gedib 20 min dollar, 25 min dollar. Dövlətin büdcəsindən 20 dəfə artıq. Bu fakt deyil bu, bunu bütün Azərbaycan bilir. Bunu bütün iş adamları bilir. Hara baxırdı siz? İləm Əliyev, dədən, sən hara baxırdın bugünə qədər? İndi nədə tülkülüyə istəyir, cəmatı xoq gəlirsiniz. Bütün pullar hamısı sizdədir. Mehriban Əliyevan fondundadır, Heydər fondundadır. İndi bu uşağı tək görmüşsünüz, belə tülkülüyündə ki, adını hallandırırsınız. Bax, fişi verin. Sonra? Amma bununla belə apardığımız işlərin nəticəsində, cənab prezident, yazıq ölü ver. Fişi verirsiniz də, yazıq da sarsın oldu, bölü bayaq istu. Fiziki şəxslərdən topladığımız rüsumlar ötən illərə görə və bu aeroportun yeni qurulmuş aeroportun yaxşı işinə görə təxminən 2,5 dəfə artmışdır. Bu heç, bunu hamınız baxa bilərsiniz, şeydə var, YouTube-da var bunun gedən kadrları. Mən burada nə demək istəyirəm dostlar? Bu Kemaləddin həmin Kemaləddin belə başlamışdı işə. Görürsünüz, ulu öndə başlayanda dedi, ha, siz bəlkə də fikir verməzsiniz, mən danışdım deyəsən, bir də baxın, ən başda baş la baraxıldı. Başlayanda görə necə başlayır? Möhtərəm cənab prezident, danılmaz həqiqətdir ki, sizin müdrik siyasətiniz, yüksək dövlətçilik maharətiniz və sarsılmaz qətiyyətiniz sayəsində Azərbaycan dövlətçiliyi
kaos ve dağılmak tehlikesinden kurtarmış, onun nüfuzu yükselmiş ve hak kişi dünyanın... Bunlar lazım değil, bu siyasi sözler bize lazım değil. Eşitir dostlar. Deməli adam başa düşür ki, yataqlıqdan başlamaq lazımdır. Bunu belə böyüdü, belə tərbiyə eləyiblər. Bax bu Kəmaləddin Heydərovu belə tərbiyə eləyiblər. Ona görə FAS komandasını verən kimi hüzum eləyib mənim evimi, şeyimi, halal evimi dağıdıb. Ay kişilər. Bu binamız gədə, mənim malımı kimi dağıdıb. Heydər İlham Əliyevə xoş gəlmək üçün. Fikir verin, nəsiz? Orada da başlayanda başlayıb yataqlıqla başlamağa. Heydər saxlayır deyək ki, saxlayır bura siyasi söhbətdən yeri deyil. İşdən danış mənə.